Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Əziz izləyicilər, sizləri İlahi Xitablar verilişindən salamlayıram. Bugünkü mövzumuz Bəqərə surəsinin 178-ci ayəsi barəsində olacaq. İlk olaraq ayəni. يا أيها الذين آمنوا كتب عليكم القصاص في القتلى الحر بالحر والعبد بالعبد والأنثى بالأنثى فمن عفي له من أخيه شيء فاتباع بالمعروف وأداء إليه بإحسان ذلك تخفيف من ربكم ورحمة فمن اعتدى بعد ذلك فله عذاب أليم. Bəqərə surəsinin 178-ci ayəsi ictimai bir məsələni müsəlmanlar açıqlayır. Bu məsələ qisas olaraq bildirilir. İlk olaraq bunu qeyd edim ki, bir sıra rəvayətlərə əsasən "Yə əyyuhəl-ləzīnə āmenu" ifadəsi xas möminlərədir. Yəni, əvvəli dediyimiz kimi, hər kimə "Yə əyyuhəl-ləzīnə āmenu" xitabı müraciət olunursa, bunun imani dərəcəsi müxtəlifdir. İmam Sadiq əleyhissalamdan nəql olunan bir rəvayətə əsasən, imamdan soruşublar ki, "Əhiyyə li cəmaətun muslimin" Ya imam, burada bütün müsəlman ümməti nəzərdə tutulur, yoxsa xas bir şəxs? İmam buyurur ki, "Hiyyə lil mu'mininə xassətən." Bu ayə xas möminlərə şamildir. Yəni, qisas anlayışı xas möminlərin, xüsusi möminlərin, Allaha təslim olan möminlərin icra edə biləcəyi bir qayda qanundur. Ayə barəsində tərcümə etməmişdən qabaq, onu da deyim ki, qisas məsələsi geniş fiqhi bir məsələdir. Yəni, İslam şəriətində, İslam fiqhində, İslam hüququnda geniş formada bəhs olunur. Mən sadəcə bu verilişin icazə verdiyi həddə bu məsələyə ictimai cəhətdən təhlil etməyə çalışacağam. İlk növbədə qisas sözünün mənasını öyrənək. Qisas davam mənasını verən qəss sözündəndir. Ona görə də uzun bir hekayəyə ərəb dilində qissə deyilir. Yəni, qissə uzun bir hekayə. Niyə görə qisasa qisas deyilib? Çünki qətl törədən şəxs öz cəzasını çəkənə qədər onu təqib edirlər. Ona görə də filan kəs qisas olunacaq, hələ onun axtarırlar, təqib edirlər, prosesi, gedişatı təhlil etmək istəyirlər ki, qətl necə baş verdi. Buna görə də qisasa qisas adlanıb, çünki o qətl törədən öz cəzasına layiq görülüncə onu təqib edirlər. İslamda qisas anlayışı hansı anlayışın qarşısında qoyulmuşdur? Baxın, bütün cəmiyyətlərdə bilərəkdən, bililməyəkdən cinayətlər baş verir. Hər bir cəmiyyətdə var. Ya bu şəxs cani törətdiyi əməli qəsdən edir, ya qəsdən etmir. Hər bir halda bütün cəmiyyət, ta Adəmdən günümüzə qədər cəmiyyətlərdə cinayət baş verir. Önəmli olan bu cinayətlər qarşısında cinayətin davamlı olmaması, caninin cəza alması və eyni zamanda törətdiyi cinayətin layiqli formada cəzalanması nəzərdə tutulur. Yəni, hər bir cəmiyyət cəza sistemində bu prinsipləri rəhbər tuturlar. Cani cinayəti törədən şəxs cəzalansın, cəmiyyətdə bu proses yenidən baş verməsin, törətdiyi cinayətin əvəzi ödənilsin. Bu, bütün cəmiyyətlərdə, dediyimiz kimi, tarixən, bütün bəşəriyyətdə bir həll yolu olaraq müzakirə olunan bir məsələdir. İslam bu məsələ qarşısında qisas anlayışını qabağa atır. Hansı anlayışın qarşısında? Cahiliyyət dönəmində
bir insan başqa bir insanı qətlə yetirərdisə, bu qətlə yetirən şəxs digər tayfa tərəfindən nəinki özü, sülaləsi, qəbiləsi belə öldürülərdi. Yəni, ifrat dərəcədə. Yəni, bir insanın qarşısında bütün qəbiləni öldürərdilər. İkincisi bu idi ki, bir insan başqa bir insanı öldürərdi. Bunun əgər pulu var idisə, gücü var idisə, həmən qəbilənin, yəni qan sahiblərinin ağzını yumardı və ölən şəxs qanı hədərə gedərdi. Yəni, bu iki ifrat və təfrit formada bir cəza sistemi var idi cəmiyyətdə. Allah Teala gəldi, qisas anlayışını bəşəriyyətə təqdim etdi. Qisas anlayışı budur ki, həm qatil cəzalanacaq, eyni zamanda öldürülən öz haqqını görəcək və eyni zamanda qan sahibləri ruhi cəhətdən aramlıq tapacaqlar. Qisas demək, bu prinsipin qarşılığı olaraq cəmiyyətə təqdim olunan bir cəza növüdür. Ayədə oxuyuruq ki, ey iman gətirənlər, öldürülənlərə sizin üçün qisas qanunu müəyyənləşdirildi. Azad müqabilində azad, qul müqabilində qul, qadın müqabilində qadından qisas alın. Dediyimiz kimi, həm ifratçılığın qarşısı alındı, həm təfritin qarşısı alındı. Yəni, bir nəfərin qarşısına bir nəfər, onun tayfası, onun digər ailə üzvləri heç bir formada təqib olunmamalıdır. Eyni zamanda qatil barəsində də anlayış dəyişildi. Ayədə oxuyuruq ki, فَمَنْ اُفْيَ لَهُ مِنْ أَخِيهِ شَيْءٌ Əgər qatil qardaşı tərəfindən əfv edilsə, bəyənilmiş bir yol seçməlisiniz. Baxın, burada qatili qardaş olaraq Qur'an-ı Kərim təqdim edir. Yəni, qatil qan sahiblərinin qardaşı adlandırır. Niyə görə? Müfəssirlər bir neçə məsələni vurğulayıblar. İlk olaraq istəyiblər ki, yəni bu bir cəmiyyətdə baş verir, yəni məsələn müsəlman cəmiyyətində. İndi bu qatil bu işi öz peşəsi seçməyibsə, təsadüfən və yaxud ömründə bir dəfə bir şəxsi öldürüb. Həmən qan sahiblərinə Allah Teala deyir ki, o sizin qardaşınızdır. Yəni cəmiyyətin bir üzvüdür, cəmiyyətdən bir hissədir. Ona bir qardaş ünvanında baxın, kənar bir şəxs olaraq baxmayın. İstəyir ki, bu sözündən Allah Teala qan sahiblərinin mərhəmət hissini oyatsın. Yəni onu qisas etməyə tələsməsinlər, qisas etməyə qalmasınlar. Eyni zamanda qatilin qardaş adlandırılması ona və ailəsinə qarşı baxışın yanlış, mənfi olmasının qarşısını alır. Yəni düzdür ki, bu qatildir. Qatil olsa da buna imansız damğası vurulmaq, oğluna, uşağına qatilin övladları demək icazəli deyil. Bu şəxsin özü bəli qatildir. Amma qatil ünvanından başqa hər hansı bir ünvanı, mənfi ünvanı buna yapışdırmaq, buna demək ayə tərəfindən qadağan olunur. Və eyni zamanda Allah Teala buyurur ki, əgər siz bunu bağışlasanız, yaxşı bir yol seçməlisiniz. Yaxşı bir yol dedikdə isə, yəni ölənin qan bahasıdır. Yəni qatildən qan bahasının alınmasıdır. Demək, Allah Teala ilk olaraq vurğulayır ki, bəli, qatilin özü qisas olunmalıdır. Əgər onu bağışlasanız, qatil qan bahasını verilməkdə və yaxud qisas olunmaqda ixtiyar sahibidir. Buna əsasən qisas nə vacibdir, nə müstəhəbdir, mütləq olaraq yerinə yetirilməlidir. Belə bir deyilən qayda yoxdur. Qisas sadəcə və sadəcə qan sahiblərinə verilən bir ixtiyardır. Qan sahiblərinə verilən bir hüquqdur və bu hüquq şəxsi hüquq deyil. O ölən şəxsin, öldürülən şəxsin hüququdur.
Yəni sanki onun hüququnu veriblər bu qan sahiblərinə. İndi bu qan sahibləri nə etsə, hansı əməli etsə, bir növ o ölən şəxsin tərəfindən sanki icra olunur. Bu hökm, Allah Teala bu sözdən sonra buyurur ki, bu hökm Rəbbiniz tərəfindən yüngülləşdirilmə və mərhəmətdir. Yəni bu ixtiyarın verilməsi Allah tərəfindən bir rəhmətdir, bir yüngülləşdirməkdir. Eyni zamanda Bəqərə surəsinin digər ayədə Allah Teala buyurur ki, qisasda sizin üçün həyat vardır. Ey ağıl sahibləri, bəlkə Allahdan qorxasınız. Bura qədər Allah qisas məsələsini biraz yumşaq formada açıqlamışdı. Sanki bu təəssürat yaranır ki, qisas yaxşı deyil. Sanki biraz Allah Teala burada mərhəmətini şamil edir. Deyir, bəli, qisas anlayışı tərəflər qarşısında mərhəmətli olmalıdır. Amma bir qanun olaraq, bir qayda olaraq Allah Teala buyurur ki, qisasda sizin üçün həyat vardır. Niyə görə həyat vardır? Baxın, hər bir cəza təqib etməklik, tətbiq etməklik bir islahın nəticəsi olmalıdır. Məsəl üçün, bu günləri bir insan hər hansı bir cinayəti törədibsə, ona məhkumluq verilir, zindana salırlar. Niyə görə? Yəni, bu islah olunsun. İndi sual budur ki, həqiqətən də zindan məsələsi cəmiyyəti islah edib yoxsa yox? Biz görürük ki, 10 il, 5 il, nə bilim, filan müddətində cəza çəkib, bu cəza çəkib. Çıxdıqdan sonra yenidən həmən cəzaya mürtəkib olur. Demək, bu zindan, cəza sistemi bunu hələ tərbiyə edə bilməyib, tərbiyələşdirə bilməyib və yaxud hər hansı bir pul müqabilində etdiyi cinayətdən qaçır. Yenə tərbiyə olunmur, yenə qayıdıb həmən cinayəti edəcək. Allahın bu cinayətlər qarşısında göstərdiyi cəza bundan ibarətdir ki, bu ümumən cəmiyyətdən götürülsün, cəmiyyətə yeni bir ab-ı hava versin, cəmiyyəti tərbiyə etsin, canilik mədəniyyəti cəmiyyətdə yayılmasın. Demək, qisasın arxasında bir ilahi hikmət yatır. O ilahi hikmət də cəmiyyətin xeyrinədir. Cəmiyyətin doğru, dürüst bir mədəniyyətə sahib olmasıdır. Bu qədər əzizlər, bu ayənin biz müsəlmanlara çatdırmaq istədiyi mesaj qısa olaraq bundan ibarət idi. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.